Mən elə məna oynadığım ki, Lavrovov bu dəfə deyilməli idi ki, çünki gələndə gec ola, bilir, ki, ola, bilər, ola bilər. Bu dəfə ona deyilməli idi ki, bir vaxt müəyyən etməliyik. Bu vaxt may ayı ola bilər, iyun ayı ola bilər. Bu vaxtı müəyyən etməliyik. Siz burdan getməlisiniz. Siz bizim ərazilərimizdən getməlisiniz. Məsələn, sülh məramlar çıxmalı. Sülh məramından çıxılması ilə bağlı vaxt müəyyən olmalıdı ta artıq hə sizin burdakı qalışınız heç bir işə şey yaramır və siz, siz bizə lazım değilsiniz. Hətta Ermənlər də lazım değilsiniz. Siz gedin, ordakı Ermənlərinin də tərbikəsi sizin özünüz təmin edəcək Azərbaycan dövlətinin buna kifayət qədər gücü var. Hətta lazım olsa, belə dəyək ki, müşahidəçilər də cəlb etmək olar mülki müşahidəçilər. Gəlin müşahidə edin ki, biz Ermənlərinin necə əsayişini təmin edirik. Hə O, o başqa məsələdir. Orda bir dənə yaraqlı qala bilməz. O başqa bir məsələdir. Onlar təklif edəcəklər Azərbaycan. Digər tərəfdən də tam doğrudur. Laçın dəhlizi üzərində Azərbaycanın nəzarəti hesab edirəm ki, qarşıdakı aylarda hökmən və hökmən təmin olmalıdır və bunu da Lavrova bu gəlişinə deyilməli ki, bizim artıq gözləmənin limitimiz yoxdur. Sizin də biz Səhvə ismamamımıza asıl olmaya. Sizin artıq burada bu missiyanızı başa çatdınız. Siz buradan getmək məcburiyyətindəsiniz. Siz bütün bu coğrafiyadan getmək məcburiyyətindəsiniz. Yaxşı olar ki, bunu özünüz bizim narazılaşdıran və vaxtında gedin. Bir qədər sonra biz bunu məcburi şəkildə həyata keçirmək məcburiyyətində qala bilərik.